Salam, Muamə Xəbərlər verilişinin saat 12.00 için olan Azərbaycan dilli buraxılışı efirdədir. Stüdyada sizin üçün Nini Paşayeva işləyir. Hüquq mühafizə orqanlarının əməkdaşları Marneuli munisipalitetində bir nəfəri itə qarşı zorakılıq faktı ilə əlaqədar saxlayıblar. Məsələ sosial şəbəkələrdə yayılan və böyük əks səda doğuran heyvana qarşı amansız rəftarı əks etdirən video görüntülərlə bağlıdır. Faktla bağlı Daxili İşlər Nazirliyi Cinayət Məcəlləsinin heyvanlara işgəncə vermə, amansız rəftar və ya fərqli zorakılıq tətbiq etməni nəzərdə tutan 259-cu maddəsi ilə istintak başladıb. İfadələrin alınması ilə yanaşı Daxili İşlər Nazirliyinin Kvemokartli Polis İdarəsinin Marneuli rayon bölməsində gecə saatlarına qədər izdiham yaşanıb. Əraziyə toplaşan vətəndaşlar və heyvan hüquqları müdafiəçiləri cinayətkarın qanunun maksimum sərtliyi ilə cəzalandırılmasını tələb ediblər. Gürcistanda virusa yoluxma halları artıb, klinikalara müraciətlər də artıb. Bu mərhələdə əsasən A tipli viruslar sirkulyasiya edir. Bununla belə pasiyentlər digər virus infeksiyalarına görə də tibb müəssisələrinə müraciət edirlər. Xüsusilə yeni yetimlər arasında qrip və pnevmoniyanın mürəkkəb halları qeyd alınır. Koronavirus da geniş yayılıb. Mütəxəssislər tədris prosesinin bərpasından sonra respirator viruslara yoluxma hallarının daha da artacağını proqnozlaşdırırlar. Bu səbəbdən hər kəsi qripə qarşı peyvənd olmağı çağırırdılar. Həkimlər əhaliyə peyvənd olmalarını, maska taxmalarını, insanların kütləvi şəkildə toplaşdığı yerlərə getməkdən çəkinməyi və gigiyena normalarına mümkün qədər riayət etmələrini məsləhət görürlər. Bugündən etibarən ölkə miqyasında hava şəraitinin pisləşəcəyi gözlənilir. Yanvarın 9-11-i də Gürcistanda havanın yağıntılı olacağı, dağlıq və yüksək dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Sinoptiklərin proqnozuna əsasən dənizdə 3-4 bal fırtına müşahidə oluna bilər. Güclü qar yağması, görmə məsafəsinin pisləşməsi, çovuğun, buz və qar uçqunu təhlükəsi ilə əlaqədar magistralların müəyyən hissələrində avtomobillərin hərəkətinin məhdudlaşdırılması mümkündür. Gözlənilən yağıntıların Qərbi Gürcistan çaylarında suyun səviyyəsinin xeyli artmasına, dağlıq ərazilərdə sürüşmə proseslərinin aktivləşməsinə səbəb olacağı istisna edilmir. Havaların pisləşməsi nəticəsində magistralların bəzi hissələrində hərəkət məhdudlaşdırılıb. Avtomobil yolları idarəsinin yaydığı məlumata əsasən beynəlxalq əhəmiyyətli Mskheta Stepan Smidalarsi avtomobil yolunun Qudauri Kobi hissəsində qoşqulu və yarım qoşqulu avtonəqliyyat vasitələrinin hərəkəti qadağan edilib. Digər növ avtonəqliyyat vasitələrinin hərəkəti isə sərbəstdir. Artıq 2024-cü ilin parlament seçkilərinə hazırlıq başlayıb. Müxalifətin planı nədir? Partiyaların bir hissəsi məsləhətləşmə rejiminə keçdiklərini açıqlayır. Girçi partiyasında isə Gürcü arzusu və milli hərəkatlı açıq siyasi alver planlaşdırdıqlarını bildirirlər. Likamelyanın komandası gündəlik olaraq məsləhətləşmələr aparır, lakin heç kimlə ittifak qurmağı planlaşdırmır. Milli hərəkata gəlincə, partiyada dedikləri kimi onların qapısı hamının üzünə açıqdır. Siyasi spektrin Avropa Komissiyasının müəyyən etdiyi 9 tövsiyəni həyata keçirmək üçün birgə işləyib işləməyəcəyi hələ də qeyri-müəyyən olaraq qalır. Hökumətin oponentlərinin bir hissəsi tövsiyələrin həyata keçirilməsi üçün iş prosesində iştirak etməyə hazır olduqlarını açıqlasa da, Gürcü arzusunun tövsiyələri həyata keçirmək istəmədiyini hesab edirlər. İqtidar komanda Gürcüstanın Avropaya inteqrasiya yolunda inkişafının Gürcü arzusunun təmin edəcəyini deyir. Parlament çoxluğunun üzvləri müxalifətin proseslərə qoşulacağını ümidlərinin az olduğunu qeyd etsələr də, iş prosesində əməkdaşlıq üçün qapının açıq olduğunu deyirdilər. Xatırladıram ki, Gürcüstanda eləcə də dünyada baş verən xəbərlərlə Azərbaycan dilində bir TV.cz saytında tanış ola bilərsiniz. Mən isə sizinlə sağollaşıram. Sağ olun, salamat qalın.